Sağlamlıq əsas və prioritet mövzulardan biridir və onu da qeyd edək ki, hazırda iri və xırda buynuzlu heyvanlar arasında da plevra pnevmoniya adı verilən mövsümü xəstəliyi yayılıb. Bu, daha çox böyük fermer təsərrüfatlarında müşahidə olunur. Baytarlıq Elmi Tədqiqat İnstitutunun direktoru Siyalə Rüstəmova fermerləri diqqətli olmağa, qabaqlayıcı tədbirlər görməyə çağırıb. Mövsümü xəstəliklərdən ən əsas plevra pnevmoniyadır. Bu da heyvanların deməli saxlanma şəraiti qış ayları olduğuna görə bu problemlər yaşanılır. Biz bilirik ki, ölkədə epizotik vəziyyət sabitdir. Lakin mövsümü xəstəliklərdən baş verirsə, deyək bizə də müraciət edirlər və dərhal bizim əməkdaşlarımız, həkimlərimiz yerlərə çıxır. Patoloji materiallar gətirir. Adətən qış aylarında ilk növbədə rasionu heyvanların güclü olmalıdır. Yəni, çünki qapalı saxlanılır. Qidası rasionu yaxşı olsa, düşünürük ki, heyvan qışlamadan yaxşı çıxacaqdır. Həmçinin dezinfeksiya işinə üstünlük verməlidirlər. Çünki heyvanlar qapalı şəraitdə saxlanılır.